Önemli ve planlı tədqiqi Böyük Vətən müharibəsindən sonra burada su elektrik stansiyası tikintisi ilə əlaqədar Respublika Elmlər Akademiyasının Riyasət Heyətinin təşəbbüsü ilə 1946-1953-cü illərdə mərhum tarixçi alim Qaziyevin rəhbərliyi altında aparılıb. Arxeoloji qazıntılar zamanı ayrı-ayrı tarixi mənbələri ardıcıl əks etdirən 20 mindən artıq maddi mədəniyyət nümunələri tapılıb. Bunların arasında qədim yaşayış yerləri, torpaq, kurqan, katakomba və küp qəbirləri, istehsal vasitələri, məişət və bəzək əşyaları, pul sikkələri, xəncər, nizələr və s. olub. Bu eksponatların köməyi ilə müəyyən edilib ki, Mingəçevirin 4-5 min il yaşı vardır. Ümumiyyətlə, 1946-1953-cü illərdə Mingəçevirdə və ətraf ərazilərdə aparılmış arxeoloji qazıntılar zamanı tapılmış maddi mədəniyyət nümunələrinin Azərbaycanın qədim dövr və orta əsrlərdə ictimai-iqtisadi və mədəni inkişaf tarixinin öyrənilməsində, onun bir xalq kimi qədim mədəniyyətə malik olmasının sübutunda əvəzsiz rolu olub. Pergament üzərində 5-6-cı əsrə aid olan ilk Alban yazarları və yazılı kitabə 1950-ci ildə bu ərazidə tapılıb. Mingəçevir arxeoloji kompleksi Cənubi Qafqazda ən iri kompleks olmaqla, oradan tapılmış maddi mədəniyyət qalıqları Kür Araz, Xocalı Gədəbəy küp qəbirləri mədəniyyətinə aid edilir. Böyük ticarət yolu üzərində yerləşən Mingəçevir, Kür çayında ən münasib keçid kimi 18-19-cu əsrlərdə, hətta 20-ci əsrin əvvəllərində də öz əhəmiyyətini itirməyib. Mingəçevirlə bağlı qədim faktlara Pluxarxın, Stabonun, Klavdi Ptolomeyin, Evliya Çələbinin və başqa dünya şöhrətli tarixçi, coğrafiyaşünas və səyyahların əsərlərində rast gəlmək olur. Mingəçevir toponiminin necə yaranması barədə müxtəlif ehtimallar mövcuddur. Burada eramızdan əvvəl 2-ci əsrdə məşhur Roma sərkərdəsi Pompey və Alban çarı Orois arasında döyüş olub. Tarixçilərin təsvirlərinə görə, Albanlar məhz müasir bəndin ərazisində Pompeyin qoşunlarını gözləyiblər. Bu payızda Kürün suyunun az olması ilə əlaqədar idi. Orois ordusunun bir hissəsini ayrı-ayrı manqallara bölüb ehtiyatda saxlamış və lazımı gəldikdə manqaçı vur sözləri ilə əmr edib. Mingəçevir toponiminin meydana gəlməsində ərəblərin Azərbaycanda olmalarının da müəyyən təsiri olub. İlxanilər hərəkatının yatırılması üçün Azərbaycana göndərilmiş ərəb sərkərdəsi Mənüçöhrün qızı döyüşlərin birində həlak olur. Atası onu yadigar qılıncı və atı ilə birlikdə Kürün sahilində dəfn edir. Ehtimal olunur ki, Mingəçevir sözü Mənüçöhrün adı ilə də bağlıdır. Min, gəl, çevril toponimi də ehtimallardan biridir. Şəhər gözəl olsa da, burada yaşamaq qorxulu olur. Ərazinin seismik zonada olması, dur və sərt axan Kür çayının tez-tez məcrasından çıxması böyük tərəfatlar törədir. Mingəçevir su elektrik stansiyasının tikintisi barədə hələ 1941-ci ilin aprelində Azərbaycan SSR Xalq Komissarları Sovetinin təqdim etdiyi Mingəçevir hidroqovşağının layihə tapşırıqlarının təsdiq edilməsi barədə 1038 nömrəli qərarı SSR hökuməti qəbul etmiş və işə başlanılıb. Elə həmin dövrdə Azərbaycan SSR Xalq Komissarları Soveti sədrinin birinci müavini İslam İslamzadə həmin tikintiyə rəis təyin edilib.
Lakin İkinci Dünya Müharibəsinin başlanması ilə əlaqədar tikinti işləri qəflətən dayandırılıb, müvəqqəti olaraq konservasiyaya qoyulub. İşçilər isə müharibəyə səfərbər edilib. Müharibə bitdikdən sonra 6 iyul 1945-ci il tarixdə SSRİ Xalq Komissarları Sovetinin Mingəçevir su qovşağının və Kür Araz ovalığının suvarılması tikintisinə yenidən başlanılması barədə 1619 nömrəli qərarı qəbul edilib. İslam İslamzadə Bağırovun təklifi ilə yenidən Mingəçevir tikintisinə rəis təyin edilib. O vaxtki ittifaqın və Respublikanın kadr potensialına yaxşı bələd olan İslamzadə ölkənin müxtəlif vilayət və respublikaları ilə sıx əlaqə yaradı. Hidroqurğular və mülki tikintilər üzrə mütəxəssisləri çətinliklə də olsa axtarıb tapıb, onları Mingəçevir tikintisinə cəlb edib. Azərbaycanın özündə isə bu nəhəng tikintiyə kömək məqsədi ilə səfərbərlik elan edilib. Az keçməmişsə, Respublikanın bütün şəhər və rayonlarında yüzlərlə gənc komsomol çağırışına qoşularaq könüllü şəkildə Mingəçevir inşaatına köməyə gəliblər. Artıq avqust ortalarında Kür sahilində bir canlanma yaranıb. Əsrlərlə boş qalmış düzənliklərdə insanlar məskən salmağa başlayıb. İlk olaraq isə qarşıya bir vəzifə qoyulub. Tikintiyə cəlb olunan insanlar üçün birinci növbədə yaşayış yerləri, iaşə xidmət obyektləri inşa etmək. Tikintinin rəhbəri İslamzadənin Qafqaz hərbi dairəsindən alıb gətirdiyi iri ordu çadırları mənzilə olan ehtiyacı qismən də olsa ödüyüb. Az vaxt ərzində Kürün sağ və sol sahillərində 49 yeraltı qazma, onlarla taxta baraklar inşa edilib. Yaşayış tədricən qaydaya salındıqdan sonra əsas tikintiyə hazırlıq işləri başlandı. 13 noyabr 1945-ci ildə isə Azərbaycan SSRİ Xalq Komissarları Soveti və Mərkəzi Komitənin qərarı ilə tikintiyə rəsmən başlanıldığı bildirilib. Yalnız bundan sonra Bozdağın sinəsinə yürüşə başlanılıb. Əsas torpaq qazma işləri isə Kür çayının axıb getdiyi dağ keçiddə, çayın ikiyə bölündüyü Qaradağın və Qazanlı dağın ətəklərində gedib. Çünki gələcək torpaq, bənd və hidroqovşaq bu dar keçiddə qurulmalı idi. Bunun üçün isə birinci növbədə Kür çayının məcrası dəyişdirilərək bir qədər kənara çəkilməli, sonra isə əsas işlərə, bəndin uzadılmasına başlanılmalı idi. 1945-ci ilin sonuna artıq tikinti meydançalarına xeyli sayda ekskavatorlar, digər maşın və mexanizmlər də gətirilib. İnşaatda çalışanların sayı isə 20 min nəfərə çatdırılıb. 1946-cı ilin yanvarında Kürün məcrasını dəyişəcək dib borusunun ilk tikintisinə başlanılıb. Dib borusunda isə torpaq qazma işləri sürətlə davam etdirilib. Addımlayan ekskavatorların köməyi ilə hər növbədə 1000 kub metrlərlə torpaq çıxarılaraq kənara daşınıb. Bu çox ağır mürəkkəb qurğunun inşası 6 il davam etdirilib. Nəhayət, onun tikintisi 12 yanvar 1951-ci ildə başa çatdırılıb. Elə həmin tarixdə də təntənəli açılış olub. Bütün bu işlərlə paralel olaraq şəhər salma işləri də uğurla davam etdirilib. Yeni müasir yaşayış və iaşə obyektləri inşa edilib. Küçələr, yollar salınıb. İnşaat işləri əsasən tikintinin öz yardımcı təsərrüfatlarında hazırlanan tikinti materiallarının hesabına görülüb. Kürün sağ və sol sahillərində yeni mədəniyyət evləri inşa edilib.
tikintidə çalışan fəhlə və qulluqçuların istifadəsinə verilib. Artıq Kürün sağ və sol sahillərini birləşdirəcək iki ponton körpü, Bakı-Mingəçevir, Mingəçevir-Bakı radio rabitə şəbəkəsi istifadəyə açılır. Əhalinin artımı ilə əlaqədar isə Mingəçevir tikintinin ərazisində ilk Komsomol qəsəbəsi yaradılaraq hökumət qərarı ilə ona Mingəçevir qəsəbəsi adı verilib. Mingəçevir inşaatçıları ilə ən çox görüşə gələn qələm adamlarından biri Səməd Vurğun olub. Belə görüşləri zamanı şair tikintinin ən məhsul və ağır sahəsində çalışan gənc mexanizator Sarvan Salmanoğlu ilə tanış olub. Sonralar bu tanışlıq möhkəm dostluqla nəticələnib. Təsadüfi deyil ki, şair bu gənc ekskavatorçunu sonralar yazacağı Muğan poemasına qəhrəman seçmiş, onun əməyini poetik ifadələrlə tərənnüm edib. İndiki Goranboy rayonunun əllə pambıq yığımı ustası, sosialist əməyi qəhrəmanı Maniya Kərimovanın Mingəçevir tikintisinə gəlişi, burada gənc mexanizator Sarvan Salmanovla görüşməsi, onunla yarış müqaviləsi bağlaması poemada öz bədii əksini tapıb. İllər ötdükcə Mingəçevir tikintisi uğurla davam etdirilib. Şəhər tipli Mingəçevir qəsəbəsi genişləndiyinə görə Azərbaycan SSR Ali Sovetinin rəyasət heyəti şəhər tipli Mingəçevir qəsəbəsinin respublika tabeli şəhərlər kateqoriyasına keçirilməsi barədə 2 noyabr 1948-ci ildə qərar qəbul edilib. Nəhayət, Mingəçevir inşaatçı və quraşdırıcılarının bütünlüklə Azərbaycan xalqının illərlə gözlədiyi gün gəlib çatır. Mingəçevir 2 noyabr 1953-cü ildə birinci hidroagregat sınaqdan uğurla çıxaraq elektrik enerjisini verməyə başladı. Bu qələbə bütünlüklə Azərbaycan xalqının qələbəsi idi. Coğrafi cəhətdən şəhər Respublikanın mərkəzində, Kür çayının hər iki sahilində salınıb. Mingəçevir su anbarı şəhərin şimal qərbində 3 kilometr məsafədə yerləşir. Su anbarının həcmi 15,17 milyard kub metr, uzunluğu 70 kilometr, maksimal eni 18 kilometr, su örtüyünün sahəsi 605 kvadrat kilometr, orta dərinliyi 27 metr, maksimal dərinliyi 83 metr. Səviyyə dəyişkənliyi 5-7 metrdir. Su anbarının qarşısını kəsən bəndin uzunluğu isə 1550 metrdir. Mingəçevir Azərbaycanın 4-cü iri sənaye mərkəzidir. Ölkənin 50%-dən çox enerjisini istehsal edən istilik elektrik stansiyası və ses silsiləsi ilə yanaşı şəhərdə elektrotexnika müəssisələri, Azərkabel, açıq səhmdar cəmiyyətlər, neft və neft kimya müəssisələri, şəlifi, texniki rezin, regerenat açıq səhmdar cəmiyyətlər, maşın qayırma müəssisələri, az yol neft marş və maşın təmir açıq səhmdar cəmiyyətlər. Yüngül sənaye müəssisələri, toxucu açıq səhmdar cəmiyyətlər və nur tikiş fabriki, yeyinti sənaye müəssisələri, ət kombinatı və çörək bişirmə müəssisələri və digər sənaye məhsulları istehsalı sahələri yerləşir.
yeniləşən və inkişaf etməkdə olan Nurşəhəri Mingəçevir hər bir Azərbaycanlının qürur mədəri.